19-cu əsrin foto şəkillərinə bənzəyən bu əsərlər əslində neftlə çəkilib. Neftlə rəsim çəkməyi sevən Xəzər Nəbiyev daha çox natürmortlar və portretlərə üstünlük verir. Gördüyünüz bu əsərlərin əsərə gəlməsi üçün isə 15 qram neftdən istifadə olunub. Uşaqlıqdan rəssamlığa böyük maraq göstərən Xəzər Nəbiyev uzun illərdir bu sənətlə məşğuldur. O əsərlərini Azərbaycanın qara qızlı olan neftə boyayaraq əks etdirir. Mənim üçün birinci vaxtlar çox çətin oldu ki, neft yağlı olduğu üçün kağız üzərində, kətan üzərində bu qurumurdu. Yəni ki, həmişə yağ tipli qalırdı. Və bir gün ona belə təsadüfən ağlıma girdi ki, lak qatım, lakla qarışdırım. Lakla elədiyim vaxtda kağız üzərində çəkdim və gördüm ki, quruyur. Yəni ki, istədiyim effekti ala bilirəm. 5-ci sinifdən uşaq rəssamlıq məktəbinə getmişəm. 5 il oranı bitirdikdən sonra Əzim Əzimzadə adına rəssamlıq kollecına daxil olmuşam. Orada da müəyyən bir 4 il təhsil almışam. Şairlərin, yazıçıların ilham pərləri olduğu kimi rəssamların da ilhamlandıqları mənbə var. Onun ilham mənbəyi isə uşaqlıq xatirələrdir. Elə tablolarında əks olunan balıqçı qayığı, neft buruqları və köhnə Bakı küçələri kimi. 25 növ neftimiz var. Olur ki, mən həmin o neftlərdən özünə məxsus bir balaca rəng tonları var, çalarları var. Mən haradasa iki cürə neftdən istifadə edirəm. Biraz tünd və şəffafdır, biraz da karışmaya, qəfəyə yaxın olan neft rəngidir. Neftin bir özünə məxsus qoxusu var. Həmin o neftin iyini itirmək üçün mən şam ağacının lakın axtardım, tapdım və o qoxu neftin tam iyini itirirdi. İlk uğuru 9-10-cu sinifdə oxuduğu vaxtlara təsadüf edir. O deyir ki, bir çox beynəlxalq müsabiqələrdə iştirak edərək birinci yerə də layiq görülüb. İtaliyada deməli, beynəlxalq sərgi keçirirdilər. Həmin sərgi həm eyni zamanda çox biraz ağır mövzu idi, həm Xocalı soyqırımı var idi, həm də ki, git, yəni spida aididir, gitsə aididir. Bu iki mövzunu bir araya birləşdirmək çox çətindir. Bunu gerək o qədər kreativ düşünəsən ki, git sara, Xocalı soyqırımı harıb. Axırıncı sərgilərdən biri Heydər Əliyev mərkəzində oldu. Haradasa 12 beynəlxalq rəssam, mən və leyzimiz, xanımımız Leyla xanım Əliyeva birgə sərgimiz oldu. Hal-hazırda həmin sərgi Heydər Əliyev mərkəzində nümayiş olunur. Xəzər Nəbiyevin sərgiləri ölkəmizdə də hər zaman böyük marağa səbəb olub. Elə bu yaxınlarda onun Atəşgah məbədində təşkil olunan Xəzərin Qara Qızılı adlı sərgisi kimi. Bu sərgidə 30-dan artıq neftlə çəkilmiş rəsm əsərləri ilə yanaşı, həm də müxtəlif heykəllər və sənətkarlıq işləri də nümayiş etdirilir. Tədbirin keçirilməsində əsas məqsədlərdən biri ölkəmizin istedadlı sənətkarlarına dəstək olmaqla yanaşı, həm də ölkəmizin, Azərbaycanın tarixi, mədəni və turizm potensialının təbliğ olunmasıdır. Mədəniyyətimizi, tariximizi kətan üzərində Azərbaycanın nefti ilə əks etdirərək bir rəssamın dili ilə dünyaya çatdırmaq bəzən bir siyasətçinin, hətta dünyaca məşhur insanların demək istədiklərindən də güclüdür.